Müəllif Ədalət Əroğlu, Şəhid bacısı. Şeir Bərdə şəhərindən olan Qarabağ döyüşlərində şəhidlik zirvəsinə ucalan iki qardaşları Tahir və Mahirin bacısı Nərgiz xanımın timsalında bütün şəhid bacılarına ithabən yazılmışdır. Başını uca tut, şəhid bacısı, yaşadık hamımız qardaş acısı. Bu da bir taledir, vətən acısı. Vətənin qeyrətin çəkdi şəhidlər. Başını uca tut, şəhid bacısı. Cənnətdə əbədi gəzəndi şəhid. Düşmənin başını əzəndi şəhid. Düşmən atəşinə dözəndi şəhid. Başını uca tut, şəhid bacısı. Tahirin, Mahirin qisasını aldı. Tarixdə biz yeni qələbə çaldı. Şəhidin qanı ilə biz də ucaldı. Başını uca tut, şəhid bacısı. Axıdıb göz yaşı, ağlama bacım. Varsa da kədərim, varsa da acım. Şəhidlər öyünçüm, başımda tacım. Başını uca tut, şəhid bacısı. Qardaşlar həsrətin çəkən bacısı. Üç rəngli bayrağı öpən bacısı. Nərgizin böyükdür ağrı acısı. Başını uca tut, şəhid bacısı. Əroğlu da duyur qardaş itkisin. Allah şəhidlərə rəhmət eyləsin. Bir daha üç rəngli bayraq enməsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin.